Salam, mədəniyyət xəbərləri ilə tanış olun. İyulun 1-dən 5-nə dək Şəkidə İpək Yolu 6-cı Beynəlxalq Musiqi Festivalı keçiriləcək. Bəstəkarlar İttifaqından verilən məlumata görə festivalda Şərq və Qərb ölkələrindən gəlmiş bir sıra tanınmış musiqiçilər çıxış edəcək. Müxtəlif xalqların və millətlərin musiqisi səslənəcək. Müxtəlif xalqların festivalda təmsil olunması bir il öncə ölkə prezidentinin sərəncamı ilə fəaliyyətə başlayan Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin dəstəyi ilə gerçəkləşəcək.